Şəhid ailəsinin hər gözyaşı, hər dərdi savabdır. Şəhidin fədakarlığı ailəyə izzət verir. Adi insanlarda belə deyil, gözyaşı, ağrısı savab olsun. İmam Baqir əleyhissalam buyurur, şəhidin ailəsi onun nemətindən bəhrələnir. Və onların gözyaşı, ağrısı Allah yanında qiymətlidir. Bəhrələnməkdən məqsəd budur ki, Allah şəhid atasını, şəhid anasını həm öz yanında hörmət eləyir, həm də insanların arasında. Göz yaşı, ağrısı savab, həm də ilahi qorunmanın çərçivəsindədirlər. Nə xoş onların halına ki, Allah deyir ki, onlar həm dünyada, həm də axirətdə hörmət sahibidir. Allah şəhidlər diridir ayəsinin davamında buyurur, və lakin la təşurun, lakin siz bunu bilmirsiniz. Bu ayədə məqsəd budur ki, yəni siz şəhidin və şəhidin ailəsinin mövqeyini, məqamını dərk edə bilmərsiniz. Onlar nə məqamdadılar, nə dərəcədədirlər, nə xoş halına, axirətdə də onlar hörmət sahibidirlər. Allah bütün şəhid